Milli Hidrometeorologiya Xidməti bildirir ki, avqust ayının 8-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Arabir güclənən şimal-qərb küləyi axşama doğru mülayimləşəcək. Temperatur gecə 21-26, gündüz 30-34 dərəcə isti, atmosfer təzyiqi 758 mm civə sütunu, nisbi rütubət isə 55-65% təşkil edəcək. Naxçıvanda səhər saatlarında arabir qısa müddətli yağıntı ehtimalı var. Havanın temperaturu 33-36 dərəcə isti olacaq. Azərbaycanın əksər rayonlarında da sabah yağıntı gözlənilmir, lakin bəzi dağ ətəyi və dağlıq rayonlarda arabir yağış yağacağı, şimşək çağacağı, ayrı-ayrı yerlərdə yağıntıların leysan xarakterli olacağı və dolu düşəcəyi ehtimalı var. Gecə və səhər bəzi yerlərdə duman olacaq. Şərq küləyi ayrı-ayrı yerlərdə güclənəcək. Temperatur gecə 20-25, gündüz 31-36, dağlarda gecə 12-16, gündüz 18-23 dərəcə isti olacaq. İstənilən hava şəraitində hər birinizə xoş əhval-ruhiyyə arzu edirik.